Vaqif Rüstəmov, Vaqif, Vaqif qışqırır burada bizim qonaqlarımız. Vaqif, 107 peşə sahibi Vaqif bugün hansı peşəsini büruzə verəcək? Şairlik peşəsi. Bəh! Bəh! Sərxan müəllim, xahiş edirəm. Qısa yazmışam. Ən qısa şeirimdir. Ona görə vaxt yoxdur. 5 bənddən ibarətdir. Sərxan qoy tarda müşayiət eləsin zəhmət. Buyursun. Toplamışsınız bizi yolka başına. Ömür sürüb çatın yücə yaşına. Çoxu həsrət qaldı Nissan maşına. Gələn it iliniz uğurlu olsun. Həmrəylik bayramı mübarək olsun. KV-ni sən ölkələrə ucatdın. Mər şou ilə maşın şou yaratdın. İnsanları dünyada sən tanıtdın. Sizin it iliniz uğurlu olsun. Həmrəylik bayramı mübarək olsun. Başına döndüyüm ay Murad qardaş, səninlə şouda olmuşuq yoldaş. Millət üçün olmusan əsl vətəndaş. Sənin də it ilin uğurlu olsun. Həmrəylik bayramı mübarək olsun. Yanaşıram insan kimi qanuna. Hörmətim var mənim bütün qadına. Qurban olum Azərbaycan xalqına. Qadınlar həmişə vəfalı olsun. Həmrəylik bayramı mübarək olsun. Şəhidlər can qoydu torpaq yolunda. İndi uyuyurlar torpaq qoynunda. Şeirimin son sətrində sonunda şəhidlər ruhuna salavat olsun. Həmrəylik bayramı mübarək olsun. Reklamlar. Diqqət ekranlara.